Elhamdülillahi Rabbil Alemin ve salatu ve selam ala Resulillah. Eşhedü en la ilahe illallah ve eşhedü enne Muhammeden Resulullah. Aziz dostlar, Allah Teala Kur'an-ı Kerim'de buyurur ki: "Ve iz kulna lil melaiketi iscudu li Adem fesecedu illa iblis ebe ve istekbara ve kana min el kafirin." Bir zaman Allah Teala meleklere Adem'e secde etmeyi emretti ve melekler de Adem'e secde etti. İblisten başka, iblis təkəbbürlük göstərdi və kafirlərdən oldu. Bəli, Allah Teala mələklərə Adəmə səcdə etməyi əmr etdi. Və mələklər də öz xislətlərinə uyğun olaraq tam mütüliklə Allahın əmrini yerinə yetirib Adəmə səcdə etdilər. İblis isə bundan inkar etdi və buna təkəbbürlük göstərdi və inad edib kafirlərdən oldu. Və baxın, iblisin halına. İblis Allahın yaratdığı məxluqata Allahın əmrindən çıxıb səcdə etməkdən imtina etdiyinə görə Allahın dərgahından qovulub məlun oldu. İndi baxın bəzi müsəlmanların halına ki, onlar Allahın özünə səcdə etməkdən uzaq durub namazı tərk eləyirlər. İndi baxın, aləmlərin Rəbbi olan Allahın rəhməti nə qədər böyüdür ki, bizi iblis kimi öz dərgahından bir dəfəli qovmur və bizi məhrum etmir. Lakin bizi pis aqibət yaxalamasın deyə Allah Teala gecə-gündüz bizləri tövbəyə çağırır. Və gecə-gündüz biz minarələrdən müəzzinin nidasını eşidirik ki, bizə deyir ki, heyyə aləssalə, heyyə aləlfələ, haydi namaza tələsin, haydi nicata tələsin. Və biz isə nə edirik? Bundan ibrət almırıq, düşünmürük və qəflət içində yaşayırıq. Və qorxmuruq ki, Allah qorusun, Allah Teala bizləri də iblis kimi öz dərgahından qovar və bizləri öz lənətinə qovuşdurar. Ona görə, əzizlərim, ibrət almaq vaxtıdır, dərs almaq vaxtıdır və özümüzü bu kimi qorxulu aqibətlərdən qorumaq üçün Allahın əmrinə tabi olub, Allahla aramızda ən güclü bağ olan o namazı bərpa etmək lazımdır, namaz qılmaq lazımdır. Həqiqətən də nicat, qurtuluş, xeyir, bərəkət, sülh, əmnamanlıq hamısı namazdadır və Allah Teala bizləri düzgün namaz qılan kəslərdən etsin.